Məktəblərdə psixoloq vəzifəsinə işə qəbula start verilib. Müsabiqə 5 mərhələdən elektron qeydiyyat, elektron ərizələrin yoxlanılması, test imtahanı, müsahibə mərhələsi və vakant yerlərin seçimindən ibarətdir. Müvafiq qaydada qeydiyyatdan keçmiş şəxslər elektron ərizədəki məlumatlarının uyğunluğu yoxlandıqdan sonra müsabiqənin növbəti, yəni test imtahanı mərhələsinə dəvət ediləcəklər. Test mərhələsi 40 sualdan ibarətdir ki, bunun 30 sualı psixologiyadan, 5 məntiq və 5 EKT bacarıqlarının yoxlanılmasından olacaq. Test mərhələsindən uğurla keçmiş namizədlər isə müsahibə mərhələsinə dəvət olunacaq. Müsahibə mərhələsi bitdikdən sonra isə vakant yerlərin seçimi başlayacaq. Müəllim-şagird münasibəti, tədris prosesinin gedişi, məktəbə rəhbərlik və valideynlər münasibətlərini təhlil edən zaman görürük ki, bu təhsil müəssisələrində psixoloji boşluqlar var. Bu fikirləri təhsil üzrə ekspert Elçin Əfəndi səsləndirir. Ekspert bildirir ki, hazırki dövrdə uşaqların sosial şəbəkələrə, internetə meyillənməsi bir sıra neqativ hallara gətirib çıxara bilir. Belə hallarda onları başa düşən ilk şəxs psixoloq olur. Hal-hazırda Azərbaycan Respublikasında ümumilikdə 4432 ümumi təhsil müəssisəsi var və bu ümumi təhsil müəssisələrində əlbəttə hər birində psixoloqa ehtiyacı var. Çünki burada müxtəlif temperamentli şagirdlər, eyni zamanda müəllimlər gəlib gedirlər dərslər tədrisində, təşkilində və onlarla əlbəttə müəyyən hər hansı çatışmayan məqamlar üzə çıxdığı zaman psixoloq şagirdlərlə də işləməlidir. Eyni zamanda bəzən hansı ki dərsin idarə olunmasında müəyyən çətinlik çəkən xüsusilə gənc müəllimlər ki var, onların psixologlar müvafiq olaraq işləməlidirlər. Məktəb psixoloqlarının işə qəbulu müsabiqəsində ali təhsil müəssisələrini psixoloq ixtisasları üzrə bitirmiş, dövlət nümunəli təhsil sənədi almış və ya xarici ölkədə aldığı ali təhsil haqqında sənədi tanınmış Azərbaycan vətəndaşları və ya ölkəmizdə daimi yaşamaq üçün icazə verilmiş şəxslər iştirak edə bilərlər. Qeydiyyat fevralın 14-ü başa çatacaq. Günnar Elqarqızı, Xalid Əliyev, Ramin Qoca, Teleseher.